Hər vaxtınız xeyir olsun əziz şagirdlərim. Bugünkü izahımız söz birləşməsi haqqında olacaq. Söz birləşməsində bizi hansılarla, nələrlə çaşdıra bilərlər? Onlara toxunacağıq. Lazımlı qeydlər başlığı altında bir gözəl izahımız olacaq. Vaxt itirmədən izaha davam edək. Birinci söz birləşməsi nədir? Ondan danışaq. Söz birləşməsi iki və daha artıq müstəqil leksik mənalı sözün birləşməsindən yaranır. Yenə təkrar edirəm. 2 və daha artıq müstəqil leksik mənalı sözün birləşməsindən yaranır. Baxaq, 2 dənə nümunə yazaq. Bir yazaram onun qədər. Bir də yazaram onun oxumağı. Hər ikisində də 2 söz var. Amma biz şərtdə nə dedik? 2 və daha artıq leksik mənalı sözün birləşməsinə yaranır. Onun bir sözdür. Qədərin leksik mənası yoxdur, çünki köməkçinin hissəsidir. 0. Yəni bu leksik mənalı söz sayılmır. Burada qalır bir dənə leksik mənalı söz və bir dənə sözdən söz birləşməsi yaranmır. Onun sözü 1, oxumağı isə 2. 2 sözdən, yəni bu da bir sözü və 2 sözdən ibarət olduğuna görə biz ikincini söz birləşməsi götürə bilərik, birincini isə söz birləşməsi götürə bilmərik. Yəni söz birləşməsi yaratması üçün hökmən leksik mənalı sözlərin birləşməsi olmalıdır. Və söz birləşməsi sadə ola bilir, mürəkkəb ola bilir. Baxaq, əgər 2 sözdən ibarətdirsə, yazmışdıq, onun oxumağı 2 sözdən ibarətdirsə, biz buna deyirik ki, bir söz bərabərdir 2 söz. 2 sözdən ibarətdirsə, deyirik ki, bu sadədir. Amma onun yaxşı oxuması 2-dən artıq sözdürsə, 2-dən artıq müstəqil mənalı sözdürsə, 1, 2, 3. Ona da mürəkkəb söz birləşməsi deyirik. İndi belə bir burada nəticə çıxara bilərik ki, elə hər 3 söz olanı biz mürəkkəbmi götürürük? Xeyr. Deyirəm ki, sənin üçün darıxmaq. 3 sözdən ibarətdir. Ancaq bu sadə sözdür. Niyə? Çünki üçünün leksik mənası yoxdur. Leksik mənalı sözümüz 1, 2 sözdən ibarət olduğuna görə bu sadə söz birləşməsi yaranır. Sonra yaza bilərik ki, dərsi dərk edə bilmək. Burada 4 dənə söz görsənir. Amma bu söz yenə sadə söz birləşməsidir. Niyə? Dərs bir müstəqil mənalı, dərk edə bilmək isə bir söz sayılır, yəni mürəkkəb sözdür. Burada 2 söz olduğuna görə bu sadə söz birləşməsidir. Yəni desək ki, hər bir sözdə 4 söz varsa, o mütləq mürəkkəbdir, yanlışdır. Bax, 4 dənə sözdür, amma bu söz nədir? Mürəkkəb deyil, sadədir. Yəni biz baxmalıyıq ki, onların tərəfləri ayrı-ayrı müstəqil söz olsun. Sonra məsələn, anama kömək etmək bir sözdür, anama isə bir sözdür. Və burada olur sadə söz birləşməsi. Sonra söz birləşmələri 2 yerə bölünür. Təyinli söz birləşmələri, qeyri-təyinli söz birləşmələri. Və təyinli söz birləşmələri birinci növ, ikinci növ, üçüncü növ təyinli söz birləşmələri olmaqla 3 yerə bölünür. Bizə düzü bu təyinli söz birləşmələri düşmür, amma bunlar haqqında məlumat verəcəm ki, birinci növ, ikinci növ, üçüncü növ təyinli söz birləşmələri seçə bilək. Çünki biz bunları bu təyinli söz birləşmələri, yəni birinci, ikinci, üçüncü növ təyinli söz birləşmələrinə sintaktik əlaqələr zamanı istifadə edəcək. Burada yaxşı öyrənək ki, sintaktik əlaqələr keçəndə daha da yaxşı seçmək üçün. Demək, birinci növdən danışaq. Birinci növ təyinli söz birləşməsi tərəflər şəkilsiz olur. Birinci tərəfdə şəkilsiz, ikinci tərəfdə şəkilsiz olur.
Məsələn, maraqlı gün, gözəl insan və s. Gözəl insan, maraqlı gün və s. Və birinci nöqtəli söz birləşmələrinin tərəfləri arasına əsasən söz daxil olmur, amma bir dənə bir ədatı daxil ola bilər. Bunu da ədat kimi qeyd edirik. Gözəl bir insan. Bunun arasındakı, yəni araya artırılan bir ədatdır. Əsasən deyirik söz artıra bilmirik, amma bir ədatını artıra bilərik. Sonra birinci nöqtəli söz birləşmələrinin tərəfləri əsasən ayrılır, parçalanaraq təhlil olunur. Gözəl, təyin, insan, məsələn, burada müxtəlif tamamlıq, mübtədi, müxtəlif cümlüsü ola bilər, ayrılır. Amma ayrılmayan birinci nöqtəli söz birləşmələrimiz də var. Onlar hansılardır? Orta əsrlər, qədim dövr, nadir hallarda, qədim dövr, nadir hallarda və s. Yəni bunlar ayrıla bilməyən birinci nöqtəli söz birləşməsidir. Elə təyinli söz birləşmələrimiz, elə birləşmələr var ki, yəni elə sözlərdə biz o birləşmələri ayrada bilərik, ayrada bilməyərik. Yəni ki, həm onu söz birləşməsi kimi qeyd edə bilərik, söz birləşməsi olmaya bilər. Məsələn, deyirəm ki, bir gün bizə gəl. Yarışa bir gün qaldı. Aha. Və bir gün bizə gəl, yarışa bir gün qaldı ifadələrinə baxaq. Nə idi gəl, nə vaxt? Bir gün. Bu bir gün burada zaman zərfidir, söz birləşməsi götürmürük. Amma yarışa bir gün qaldı, yarışa 2 gün qaldı, yarışa 3 gün qaldı. Bunun öz müstəqilliyi olduğuna görə bir günü biz burada birinci nöqtəli söz birləşməsi kimi qeyd edirik. Ahım. Keçək ikinci növə. İkinci nöqtəli söz birləşməsinin birinci tərəfi şəkilsiz olur. İkinci tərəfi üçüncü şəxsin yalnız mənsubiyyəti olur. Və ikinci nöqtəli söz birləşmənin arasına heç bir söz daxil olmur. Həmişə bir təhlil olunur. Və s. Yəni bunlara da aiddir nə? Gözəllər gözəli, gözəllər gözəli, məsələn, məktəb həyəti və s. Birinci tərəfi qeyri-müəyyən yəlikdə olur, ona görə şəkilsiz olunur, məktəb həyəti və s. Bunun arasına nə söz daxil edə bilərik, nə də bunları biz parçalayaraq ayrı-ayrı cümlə üzvü kimi qeyd edə bilərik. Bunların hamısı bir cümlə üzvü gedir. Sonra üçüncü növə keçid alaq. Üçüncü növün birinci tərəfi, üçüncü növün birinci tərəfi yəlik halda olur. İkinci tərəf isə bütün mənsub şəkillərini qəbul edə bilir. Və üçüncü nöqtəli söz birləşmələrinin tərəflərinin arasına istənilən qədər söz daxil ola bilər. Deyərəm ki, mənim anam üçüncü nöqtəli söz birləşməsidir, yəlikdir. Yəliyin mənsubiyyəti var. Mənim gözəl anam istənilən qədər arasına söz daxil olunur və bunları biz əsasən nə götürürük? Əsasən bir cümlə üzvü götürürük. Yəni müxtəlif cümlə üzvləri ola bilər. Yəni ayrılmır, parçalanmır, əsasən bir cümlə üzvü olur. Nə zaman ayrılır? Gəl ona diqqət yetirək. Əgər bizim sinifimiz, sizin sinifiniz şəklində olarsa, bir cümlə üzvü kimi qeyd edirik. Çünki yəliyin mənsubiyyəti var, bir cümlə üzvü kimi qeyd edirik. Nə zaman bunları bir cümlə üzvü kimi qeyd etmirik? Məsələn, bizim sinif desək, sizin sinif desək, burada ayrılır. Bizim sinif, sizin sinif, gəldi, gəldi. Sinif, hansı sinif? Sizin sinif, hansı sinif? Bizim sinif ayrılır. Birinci tərəfi təyin mövqeyində olur. Bizim sözlər dedik ki, ikinci tərəfin mənsubiyyəti itəndə ayrılır. Bu hər zaman mı ayrılır? Xeyr. Bizim sözünə və yaxud sizin sözünə zaman, vaxt bu kimi sözləri əlavə edəndə bir cümlə üzvü götürülür.
Məsələn, bizim zamanlar başqa cür idi. Burada ikinci tərəfdən mənsubiyyət yoxdur. Amma bunu biz yenə ayırmırıq, bir cürümüzü götürürük. Bizim zamanlar başqa cür idi. Bu zamanlar başqa cür deyə bilmirik. Başqa cür idi. Biz deyə bilmirik ki, məsələn, burada bizimi silək. Zamanlar başqa cürdür. Ona görə deyə bilmirik. Amma bizim sinif gəldi sözündə. Bizim sözünü burada, yəni bizim sinif gəldi yazaq. Gəldi, sinif. Bunu silsək, sinif gəldi, bizim sinif gəldi, sizin sinif gəldi. Yəni silmək olar, amma zamanla burada bizim zamanlar sözündə isə bizim sözünü silə bilmirik. Çünki zamanlar başqa cür deyə bilmirik və bunu biz ikinci tərəfdə mənsubiyyət olmasına baxmayaraq bir cümləsi götürürük. Bunu da qeyd dəftərinizə yaza bilərsiniz. Və söz birləşməsinin iki növü var. İsmi birləşmədir. İsmi birləşmədir. Bir də fe'li birləşmədir. Bu nəyə görə ismi birləşmə, fe'li birləşmə olub? Gəl ondan haqqında danışaq. Söz birləşməsində birinci tərəf asıl olur, ikinci tərəf əsas olur. Bu söz birləşməsində dəyişməz bir qaydadır. Yəni birinci tərəf əsas olur, ikinci tərəf asıl olur. Birinci tərəf asıl olur, birinci tərəf asıl olur, ikinci tərəf əsas olur. İsmi birləşmələrdir. Biz əsas tərəfə görə ismi birləşmə, fe'li birləşmə olmasını qeyd edirik. Əgər əsas tərəfi adlarla isim, sifət, say, zərf, əvəzlik ifadə olunursa, biz buna ismi birləşmə deyirik. Əsas tərəfi məsdər, fe'li sifət, fe'li bağlama, fe'li sifət, fe'li bağlama olarsa, biz bunu fe'li birləşmə deyirik. Yəni əsas tərəfə baxırıq, ismi və fe'li birləşmə. Və ismi birləşmədə özü iki cür olur. Təyini söz birləşməsi, qeyri-təyini söz birləşməsi və təyini söz birləşməsi də dedik ki, üç yerə, birinci növ, ikinci növ, üçüncü növ təyini söz birləşməsi. Bunlar haqqında izah edik. Demək, dedik ki, əsas tərəfə baxırıq. Əsas tərəf ism, sifət, say, əvəzlik, zərfdirsə bunu ismi birləşmə götürürük. Əsas tərəfi məsdər, fe'li sifət, fe'li bağlamadırsa biz bunu götürürük fe'li birləşmə. Hər zaman mı əsas tərəfi məsdər, fe'li sifət olanda biz onu fe'li birləşmə götürürük? Xeyr, baxaq. Məsələn, iki cümlə yazaram. Bir yazaram sənin oxumağın, onun oxuduğu. Bura keçməmişdir, əlavə deyək ki, məsdərin maq şəkilsi və yaxud ma şəkilsi olsun məsdərin. Fe'li sifətdənsə an, mış. Bu şəkilçilərin üzərində mənsubiyyət şəkilçisi görürsünüzsə, bunların üzərində mənsubiyyət şəkilçisi varsa və bu sözləri izah edən, bu sözlərə əlaqələnən, bu sözü izah edən əvəzlik, yəni bu sözlərə aid hər hansı bir əvəzlik varsa, yəni yəlik hallı əvəzliyimiz, yəlik hallı sözümüz varsa, yəlik hallı söz ola bilər, yəlik hallı əvəzlik ola bilər, fərqi yoxdur. Yəni bunlara aid yəlik hallı söz olarsa, bunu ismi birləşmə götürürük. Bax burada, sənin oxumağın, onun oxuduğu. Diqqət edərək bu cümlələrə. Sənin sözü yəlikdir, yəliyin mənsubiyyəti var. Biz bunu fe'li birləşmə deyil, ismi birləşmə kimi qeyd edəcəyik. Çünki mənsubiyyətin isə yəliyi var. Biz bunu fe'li birləşmə getirmirik. Amma biz bu şəkillərin içində maqla, maq, ma, an, mış yazmışıq. Dığını yazmamışıq. Yəni dıq plus mənsubiyyəti yazmamışıq. Və dıq plus mənsubiyyət olursa, bunun üzərində hal, yəni bunun üzərində yəlik hallı söz gəlsə də biz bunu götürürük nə? Fe'li birləşmə. Burada dəyişmir. Dəyişən variant hansıdır? Məsdərin maq şəkilsi, ma şəkilsi, fe'li sifətin anla, mış şəkilsi. Bunlara aiddir. Və izah etməmişdən qabaq dedim ki, bunlara aid olmalıdır. Yəlik hallı söz bunlara aid olmalıdır. Məsələn, yazaram ki, sənin
kitabını oxuması. Oxuması gördük burada. Məstər. Məsələnin üzərində mənsubiyyəti gördük. Burada da sənini görüb biz bunu ismi birləşmə götürmürük. Niyə? Çünki demişdim ki, mənsubiyyətlə əlaqələnən yiyəlik olsun. Sənin oxuması deyə bilmirik. Yəni buradakı yiyəlik bu mənsubiyyətlə, yəni oxuması fe'ilinlə əlaqələnmir. Sənin sözü kitabı sözü, sənin kitabın sözündən əlaqələndiyinə görə bunlar bir söz birləşməsidir və bunu bu cümləni biz götürürük fe'li birləşmə. Yenə qeyd edirəm. Yəni məsələrin madı və yaxud fe'li sifətin anındırılmış şəkilçilərinin izah edən yiyəlik hallı söz olmalıdır. Hər özündən əvvəl yiyəlik hallı sözü biz onunla əlaqələndirib ismi birləşmə götürə bilmərik. Burada sənin oxuması deyə bilmirik. Demək bu yiyəliyin mənsubiyyəti kitabının sözündəki mənsubiyyətdir. Ona görə biz bunu fe'li birləşmə kimi qeyd edirik. Sonra deyirəm ki, onun tək burada əvəzlik ola bilməz. Məsələn, isimdə yazaq. Quşların yaxşı oxuması. Bir də yazaram. Onun yaxşı danışmaq, onun yaxşı danışdığı, onun yaxşı oxuduğu. 2 cümlə yazdım. Quşların yaxşı oxuması. Quşların mənsubiyyəti, quşların oxuması məsələnin üzərindəki mənsubiyyətlə əlaqələnir və biz bunu götürürük ismi birləşmə. İsmi birləşmədir. Desək ki, burada altından xətt çəkilən sözü ixtisar etsək nə dəyişər? Əgər quşların sözünü ixtisar etsək, yaxşı oxuması qalsa, olur nə? Söz birləşməsi növü dəyişir. Bayaq ismi birləşmə idi. Quşların sözünü ixtisar edəndə olur fe'li birləşmə. Amma bu dık plus ı demişdik ki, nə zaman olur olsun, özündən qabaq yiyəlik olur olsun, fərqi yoxdur. Bu sözü biz fe'li birləşmə götürürük. Yəni burada onun sözü olsa da, olmasa da bu söz fe'li birləşmədir. Fe'li birləşmənin növü dəyişmir. Bəs dəyişən burada nədir? Onun sözü olanda 3 sözdən ibarət olduğuna görə mürəkkəb fe'li birləşmədir. Onu silsək, sadə fe'li birləşmə olacaq. Bu qədər. Sonra davam edək. Məsələn, deyək ki, kitabların çap olunması. Olunmuşlar yazaq. Fe'li sifət şəklində. Olunmuşları. Demişdik ki, fe'li sifətin mış şəkilçisinin üzərində də mənsubiyyət görəndə, onun qabağında yiyəlik hallı söz olanda demişdik ki, götürürük ismi birləşmə. Baxaq burada. Demək, yiyəlik var. Yiyəliyin mənsubiyyəti çap olunmuşları və burada fe'li sifət gəlməsinə baxmayaraq biz bunu ismi birləşmə götürürük. Əgər burada kitabların sözünü ixtisar etsək, çap olunmuşları qalır və burada çap olunmaq. Olur nə? Çap olunmaq, mürəkkəb söz. Çap olunmuşları mürəkkəb söz olmuş olur. Sonra an şəkilçilər haqqında da deyək. Onların yaxşı oxuyanları. Baxaq. Onların sözü var, yiyəlik hallı söz. Yəni mənsubiyyətini axtarırıq. Yəni mənsubiyyəti burada oxuyanların sözündədir. An şəkilçisi fe'li sifətdir. İkinci səhvdə fe'li sifət gəlməsinə baxmayaraq, yiyəliyin mənsubiyyəti olduğuna görə biz bunu ismi birləşmə götürürük.
Əgər burada onların sözünü silsək, ismi birləşmə dönür, fe'li birləşməyə çevrilir və mürəkkəb ismi birləşmə idi. Çünki bir söz, iki söz, üç söz. Amma onların sözünü siləndə olur sadə fe'li birləşmə. Mürəkkəb ismi birləşmə olur. Onların sözünü siləndə sadə fe'li birləşmə şəklində olur. Yəni burada ehtiyatlı olmaq lazımdır. Yenə təkrar edirəm, hər mənsubiyyətdən qabaq sənin sözünü görürsünüzsə, yəni yəli görürsünüzsə, onu qaçıb ismi birləşmə götürməyin. Görün sənin sözü həmin o mənsubiyyət şəkilçi qəbul edilmiş, məsdər olsun, fe'li sifət olsun, bunlarla əlaqələnirmi? Əlaqələnirsə götürürsən, əlaqələnmirsə fe'li birləşmə olur. Yəni buradan da belə bir nəticə çıxarırıq ki, deyirik ki, ismi birləşmənin əsas tərəfində fe'l ola bilər. Bəli, ismi birləşmənin əsas tərəfində fe'l ola bilər, fe'l gələ bilər. Bunu nəzərinizə saxlayın. Məsələn, onun oxumağı ismi birləşmədir, fe'l rahatlıqla gələ bilər. Ancaq desəm ki, deyilmiş söz, bunu biz fe'li birləşmə götürə bilmərik. Niyə? Fe'li birləşməsi olması üçün əsas tərəfdə gəlməlidir. Burada asıl tərəfindən fe'li sifət gəlməsinə baxmayaraq, biz bunu ismi birləşmə götürürük. Yenə deyirəm, fe'li birləşmə olması üçün əsas tərəfdə gəlməlidir. Məsdər, fe'li sifət, fe'li bağlama əsas tərəfdə gəlməlidir. Söz birləşmələri izahımız bu qədər. Bizim söz birləşməsindən nələr qarışdıra bilər, nələr çaşdıra bilər, onlara toxunduq. Gələn izahımız isə sintaktik əlaqələr haqqında olacaq. Sonda rəy yazmağı, bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.